Azərgold Qapalı Səhmdar Cəmiyyəti qızıl ixracını dayandırıb. Bununla bağlı qurumda keçirilən brifinqdə məlumat verilib və bildirilib ki, Səhmdar Cəmiyyəti Nazirlər Kabineti yanında operativ qərargahın tələb və tövsiyələrinə uyğun qaydada aparılır. Hasilata başladığı ildən mənfəətlə çalışan cəmiyyət fəaliyyətini bu ildə uğurla davam etdirir. İstər hasilat, istərsə də satış əməliyyatları ötən aylarda plandan daha artıq həyata keçirilib və bunun nəticəsidir ki, koronavirus pandemiyası ilə əlaqədar ölkələrarası müntəzəm uçuşlara məhdudiyyətlərin qoyulduğu, ixracın həyata keçirilmədiyi dövrdə də hasilatın və digər fəaliyyətlərin tam gücü ilə bir müddət davam etdirilməsi üçün maddi resurslar mövcuddur. Amma cəmiyyətin hasil etdiyi metalların daşınması xidmətini həyata keçirən ixtisaslaşmış beynəlxalq logistika şirkəti pandemiya səbəbindən müntəzəm uçuşlar dayandırıldığı üçün xidmət göstərə bilmir və bu səbəbdən də ixrac dayandırılıb. Ümid edir ki, bu problem tezliklə aradan qaldırılacaq. Əks halda müəyyən müddətdən sonra Azərqod Qapalı Səhmdar Cəmiyyəti alternativ daşıma üçün müraciət edəcək. Nədir alternativ daşıma? Charter aviareyslərin təşkil edilməsi. Bildiyiniz kimi, indiki məqamda charter aviareyslərin təşkil edilməsi kifayət qədər böyük məbləğdə vəsait tələb edir. Həmçinin bu vəsait 5-6 dəfə əlavə xərclər deməkdir.